Kürdəmirdə 2 nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. O, Xazın bölgə müxbirinin verdiyi məlumata görə hadisə ötən gün Bakı-Qazax yolunun rayonun Karar qəsəbəsindən keçən hissəsində qeydə alınıb. Belə ki, Mercedes Vito markalı avtomaşınla Vaz 2106 markalı avtomobil toqquşub. Nəticədə Vaz 2106 avtomaşındakı sərnişinlər Kürdəmir rayon Sığırlı kənd sakinləri 2007-ci il təvəllüdlü Eminova Qızman Elman qızı və 1981-ci il təvəllüdlü Eminova Arzu Tapdıq qızı müxtəlif növ bədən xəsarətləri alaraq Kürdəmir rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə çatdırılıb. Yaralılara ilkin tibbi yardım göstərilib. Faktla bağlı araşdırma aparılır.